Hər vaxtda seyir, hörmətli Milli Şura kanalının izləyiciləri. Bugün yenidə sizin görüşünüzə gəlmişik. Bugünkü görüşdə siyasi məhbus ailələri, vicdan məhbusu İlkin Rüstəmzadənin anası Atlas xanım Hüseynova və siyasi məhbus Seymur Həzinin həyat yoldaşı Nigar Həziyə iştirak edir. Hoş gəlmişsiniz. Çox sağ olun. Deməli, bugün bizim yenə yığışmada məqsədimiz son vaxtlar siyasi məhbus arenasında, siyasi məhbuslar arasında baş verən hadisələrə sizin diqqətinizi çatdırmaq və bizim özümüzü narahat edən suallara cavab axtarmaqdır. Nə baş verib keçən verilişimizdən bəri? Bir çox siyasi məhbusların sağlamlığında problemlər yenidən yaranır və bu problemlərin həllində onlara imtina edilib. Faiq Əmirlinin qiyas əyin Saday Şəkərov mehmanın sağlamlığında və iki siyasi məhbusa, belə deyək, məhkəmə tərəfindən iş oxunulub. Onlardan biri jurnalist, tanınmış jurnalist Fikrət Fələmozoğludur ki, ona 7 il həbs cəzası verilir və Fuad Əhmədliyə 4 il həbs cəzası verilir. Yəni, hələ ki, bizim gözlədiyimiz yumşalma, demokratlaşma yoxdur. Hələ ki, bizim siyasi məhbuslara nə sifarişçilər tərəfindən, nə də icraçılar tərəfindən münasibət dəyişilməyir. Atlas xanım, sizdən başlayaq. Xahiş edirəm, biraz məlumat verəsiniz İlkin haqqında və belə bir sualla da xahiş edirəm, danışmada cavab verəsiniz ki, niyə 2017-ci ilin ilin cümhuriyyətçisi məhz İlkin Rüstəmzadə seçildi? Sebəb nə idi? Əvvəla çox sağ olun dəvətiniz üçün, söz demək imkanı yaratdığınız üçün. Təşəkkür edirəm hamınıza. Valla bu birinci və axırın sualınızdan başlayayım. İlkini, ilin cümhuriyyətçisi. Bunu yəqin ki, seçənlər bilər. Çünki bilirsiniz ki, o səs verməklə keçirilib. Yəqin ki, kim tanıyan, az çox onun siyasi fəaliyyətinə bələd olanlar belə məsələt görürlər. Ona görə ilkin, ilin cümhuriyyətçisi seçildi. Bu seçim olardı. O ki, qaldı ilkinin, bilirsiniz ki, artıq ilkin 5-ci ildir həbsdədir. İlkin həbs olandı 21 yaşı var idi. İlkin indi 25 yaş tamam olub həbsdə. 25 yaşı var. İlkin təhsili yarımçıqdır. Universitetin son kursundaydı. Diploma artıq imtihana buraxılırdı. Onu həbs elədilər. Diplomunu almayıb. Təbii ki, bir valideyn kimi çox narahatıq biz. Çox narahatıq. Ümumi bir ilkin yox. İnanırsınız ki, mən bütün o siyasi baxışlarına görə şərlənib həbs olunan bütün evlatları mən ilkin bilirəm. Onlara olan o günahsız yerə, onlara oxunan o həbs illər, şərlənənlərlə, günahsız yerə həbs olunan uşaqların hamısı mənim övladım bilirəm. Hamısına eyni dərəcədə üzülürəm. İlkin də tutulan bilirsiniz də, o 8 nəfər, 7 səhvsə o azad olunub, bir ilkin qalıb. Fərqlidir ki, yəqin onu saxlayıblar buna qarşı, bilmirəm. Mən sadəcə bir şey bilirəm ki, özüm üçün də ard edə bilmirəm ki, niyə məhz ilkin? Niyə məhz ilkinə belə ikili münasibət? Niyə bu belə seçildi? Niyə məsələn o birisi o 7 nəfərə göstərilən münasibət ilkinə göstərilmir? Bəyəm ilkin terroristdir, bəyəm ilkin xüsusi bir cinayətkardır, nəsə bir qeyradi işlərədir. Bəyəm dediyi sözə görə insanın bu qədər incidir, bu qədər. Bunların necə yəni ədalətsizliyi eləyib, ürəkləri soyamam onu 8 il işlə cəzalandırmaq, üstəlik bunu 7 nəfərə buraxıb 1 nəfərə saxlamaq və yaxud da, məsələn, ilkini hüquqda var da, belə ki, yaşadığım ərazidə yaxın məhsiyyə köçülməlidir. İlkini aparıb ən uzağa, bilirsiniz də ki, oranın yollarına çox getmək istəyir maddi cəhətdən, istəyir fiziki cəhətdən əziyyətdir. İlkini bilənlər bilir ki, ilkini var deyilən biz ikimiz də, hər ikimiz həm kardiyolojiya, həm diabet, həm yüksək təzyiq xəstəsiyik. Və bu, bizə çox pis təsir edir. Hər dəfə əlf olunur, nəsə, niyə məsələn başqalarından bunu fərqləndirdilər? Məyən bu, xüsusi qatı cinayətkardır. Məsələn, mən şəxsən adamlar tanıyıram ki, ilkindən sonra həbs olublar. Siyasi baxışa görə yox, başqa şeylərə görə, nəsə bir cinayət törədiblər, nəyə görəsə həbs olunublar. Siz inanırsınız ki, hətta adam öldürən də var. Mən tanıyıram ki, adam öldürüb. Maşınla adam vurub, məsələn, onlar hamısı azadlıqdadır. Müxtəlif yollarla onlar azadlıqdadır. Amma ilkin olanın neçə vaxt qabaq həbs olunub və ilkin də elə bir xüsusi cinayəti yox, elə bir xüsusi, nə bilim, heç nə yoxdur da, heç məhkəmə özü onu sübut edə bilmədi onlara ki, buna bu nədir? Saxta ittihamlarını həbs edirlər. İndi də bu qədər buna qərəz var ki, buna azad eləmirlər.
Yəni lazımdır ki, bunu nəsə ayaqlara salmaq, sındırmaq. Bunlar bunu istəyirlər. Bəli, bu neyini deyib? Söz deyib, da azad söz deyib. Gördüyünü görməsin, kör olsun bu. Eşitdiyini qulağının barmaq, pambıq tıxasını eşitməsin. Bəyəm, hamı belə mi olmalıdır? Bunlar deyəndə mən təbəqələşdirmək istəmirəm. Sadəcə bu qəramunlar lazımdır cəmiyyətə. Heç birimi azad fikri olanı, bir sözünü deyə bilənin, müstəqil fikrini deyə bilənlərə yer yoxdur. Ax, belə olmalıdır, bununla biz hara gedirik? Bu cəmiyyət necə olacaq? Belə hamı yaltaq, ikiyüzlü, riyakar, kiməsə xoş geçsin, öz havasını unudub, özgərin havasına oynayanlar. Belə olmalıdır bəyən. Niyə bu gənclərə yol verilmir? Ax, bunlar hamısı ziyalı gənclərdir, hamısı savadlı, yüksək ballarla üstdə qəbul olanlar, müxtəlif xaricəliklərdə təhsil alanlar, hamısı savadlı gənclərdir. Siz özünüz bilirik daha çox ki, sabahda olmayasan, dərk eləyə bilməyən uşaq orada yoxdur. Dərk eləyən də orada olanlar hamısı. Haqsızlığı görənlərdir də. Haqsızlığı gördüklərinə görə susa bilmirlər, deyirlər, bunlar da günahsız yerə həbs olunur. Yeganə səbəb budur, aydın məsələdir. Atas xanım, mən dünən təsadüfən şəbəkədə, sosial şəbəkədə bir yazı ilə rastlaşdım. İndi hər halda düzdüyüm, təsdiq edə bilmərəm, yəni başqasından oxuduğumdur bu. Ad çəkməyəcəm, bizim siyasi məhbusları birinə tamamilə gülünc, bütün məhkəmələr kimi, bütün siyasi məhkəmələr kimi gülünc keçirilən prosesdə, heç bir farklı sübut olunmayan prosesdə iş verən, məmnuniyyətlə iş verən hakim müəyyən müddət bundan qabaq başqa bir fırıldaqçıya üzr istəyirəm, hansı ki milli qəhrəmanları və şəhid ailələrini və milli qəhrəmanları aldadıb, onlara 30 minə yaxın sərf edənlərinsə zərər vurub. Və iş tamamilə sübut olunub. Həmən hakim, hansı ki bizim siyasi məhbuslar bu yaxında məmnuniyyətlə hökm oxudu, həmən adamı azadlığa buraxıb. Deməli, polis bu adamı həbsdə saxlayıb, gətiriblər məhkəməyə. İndi məhkəmədə nə baş verib, yanlarında olmamkəm deyə bilmərəm, sürdürüyüz kimi. Həmən adam azad olunub, bugün də azadlıqdadır. Və bugün həmən milli qəhrəmanlar, həmən şəhid ailələr, şikayət verməklərinə baxmayaraq, hakim öz hökmünü dəyişmir, hakim mövzudur. Deməli, cəza elə o düz sözü deyənlərə verilir, insanlara verilir. Və sonda bir şey də soruşmasın. Atas xanım, necə fikirləşirsiniz? Niyə görə bütün məhbus ailələri heç öz doğmaların, öz yaxınların aktiv müdafiə edə bilirlər, istəmirlər? Bilirsiniz, mən bunu belə deyə bilərəm şəxsən ki, insanların gözünü çox qorxuduqlar. Bu, belə Lorik ilə deyilsək, çörək məsələsi hamının zəif yeridir. Çörəklə, insanları çörəklə imtihana çəkirlər, çörək gələn yerlərini bağlayırlar. Və onun gümayəliyirlər, işlərini çarşmalı, hə? O deyil, ona görə hamı qorxur ki, gedirəm deyərəm, sözü haqqımı tələb eləyərəm, işlərini çıxarırlar məni, ehtiyac ucundan. Əslində, belə olmalı deyil. Hətta belə. Məs biz deyirik ki, sən, indi biz bu deyəkən, bu cəmiyyətdə yaşayırıq. Biz ölkəmizi resurslarından hamımız eyni səviyyədə istifadə edə bilirik. Eləyə bilmirik. Biz də bu Azərbaycanın vətəndaşıyıq da. Biz də, bəlkə də hələ o insanın daxilində olan vətən sevgisini ölçən bir aparat olsa, bunu insanın üzərində tətbiq edəsələr, bu kasıb küsur, hamıdan çox vətənpərvərdir. Səngərdə olan kimdir? Vətənpərvərlər, kasıbın balaları. Hansı bir dövlət məmurunun balası səngərdədir? Şəhid olanlar. Şəhid olanlar. Mən dünən sosial şəbəkədə oxudum, inanırsınız ki, o qədər mən ağrıdım o bir detala. Sarıyandıydı, ağdaş deyib, bir şəhidin bulağına şey qoyublar. Onun ailəsindən hər ay 5 manat o şeyə bulaq. Fikir verin, ha. Bunun yoldaşı, o gəlinin yoldaşı gedib döyüşüb, şəhid olub. Gəlib indi xatirəsini qiyabədə etsirlər, ona bulaq qoyublar adına. O bulağın suyunu onun ailəsi işlətmir. İnsanlıq da sudur. Gələn gedən o yoldan içir, istifadə edir. Bunun xərcini, bunun ailəsini niyə çəkməli? Və dünən fəxr... Niyə bunun ailəsində əksinə yığışıb kömək eləməli, evliklə, dövlət səviyyəsində, nə bilim, bələdiyyə səviyyəsində, nəsə də hər halda buna kömək eləməkdən, onun həyat yoldaşından ayda 5 manat suplu alırlar. İnanırsınız ki, elə bir beynimə qansız mən onu oxuyurlar. Dünən fəxrlə yazırlar ki, problem həll olundu, onlardan da suplu almayacaq. Aha, görün, nə boyda bunlar bir humanist deyiblər, nə boyda bir iş görürlər. Onu eləyib görən var ki, nə bilim, ya uşaq, sabah vətənin müdafiəsə getməyə rəhli mi gelecek? Gəl xanım, siz xarş edirəm həmən suallara yenə cavab axtara və bundan başqa bir iki suallar da var ki, məhsələ süzayır, onları da xarş edəcəm ki, cavablandırasın. İlk edirəm, çox sağ olun. Hal-hazırda Seymur Həzin həyat yoldaşı qismində çıxış edirəm. Vaxtı vardı, Tofiq Əlbun qızı kimi çıxış edirdim.
Bayaq ən son verdiyiniz suala bir aydınlıq mən də gətirəm. Atlas xanım dedi ki, siz dediniz ki, məsəl üçün aktiv müdafiə olunur. Mən düşünürəm ki, əvvəlki illərə nisbətdə indi biraz münasibətlər fərqlənir. Bəli, insanlar məsəl üçün yəni birdən-birə valideynlər məsəl üçün siyasi proseslərlə çox ilgilənmirlər və yaxud da övladlarının məsəl üçün hansı bir hərəkətə qoşulduğundan o qədər də məlumatlı olmasalardır. Amma birdən-birə məsəl üçün övladların həbsə düşməsi və yaxud da valideynlərin kimsə həbsə düşməsi artıq ailədə artıq maraq olmayan biri artıq başlayır özü bu hərəkətin bir üzvünə çevir. Məsəl üçün qiyasın valideynlərini götürək, bayramın valideynlərini götürək. Halbuki məsəl üçün onlar övladlarından sonra məsəl üçün daha çox cəmiyyətdə tanınmağa başladı. Onlar da övladlarına dəstək olmağa başladı. Bəli, biz hər kəsin məsəl üçün eyni potensialı gözləyə bilmərik. Məsələn, bütün məhbus ailələrin deyə bilmərik ki, siz də bizi kimi öndə olun və yaxud da yəni sözünüzü deyə bilin. Sözünüzü deyin. İnsanlar da hələ ki olur hakimiyyət, məsəl üçün, belə birbaşa olmasa dolayı yoldan təzirlər edirlər, bunu deməyin və yaxud siz desəniz oğlunuzda və yaxud da içərdən məhbəsəd, məsələn, bilmir ki, məsələn, övladına daxildə nə təzirlər olur. Ona görə, məsəl üçün, düşünmürəm ki, laf əvvəldəki kimi insanlar biraz çəkinirlər müdafiləmə, amma kifayət qədərdir, məsələn, aktiv valideynlər var ki, övladlarının arxasındadır, onlara dayaqdır, hətta övladlarından daha çox öndədilər. Məsələn, vaxt valideyni, məsəl üçün, Zahar qurbanının heç bir valideyni tanımırdı, amma Səkinə xanım hətta Zahuru belə ötdü keçdi, məsəl üçün, müdafiə məsələsinə gələn. Əgər indi, məsəl üçün, Qiyasın anası Şura xanım, siz adını saymadın digərləri. Digər, bir fikirdə şərik olun. Öz də artıq valideynlər inanmır övladlarının. Əlbəttə ki. Gördünüz ki, daha finansiz yerə artıq inandı ki, bunun övladı cinayətkar deyil, cani deyil. Bu niyə bu qədər haqsız olsun? İnandı, inandı və hətta həbsdən sonraki, yəni həbsdən sonra başa verən, baş görən təzirləri də gördülər. Gördülər ki, nələr baş verir. Adi bir misal gətirim sizə. Qabaqlar, dayı bunu demək sirdir də, bu siyasi məhbus ailələrinə, hətta sosial şəbəkədə də müəyyən qədər elə bilsən, biraz güzəşt olurdu. Yəni, hamı nəzərə alırdı da, hətta hakimiyyətin trolları da nəzərə alırdı. İndi isə elə çirkin yazılar gedir, elə çirkin hərəkətlər olur ki, baxırsan ki, elə bilsən onlara verilən göstəriş dəyişilir. Hətta onlar da hansılar ki, qabaq sənə qarşı biraz deyək, başqalarına fərq loyal davranırdılar. İndi əksinə hücuma keçirlər. Bu məsələ ilə, məhz bu şeylə, bu işlə və hətta elə həyəsizlərlə ki, üzr istəyirəm sözümə görə bizim o məhdus ailələr qrupuna müraciət edir. Baxıb görürsən ki, bəli, çox hörmət etdiyim insanlara yüzlərlə insan bunun dostluğundadır və qəbul edirsən bunu qrupa. Girən kimi başlayır siyasi məhbuslar haqqında hədiyyənlər yazmağa, onların ailələri haqqında hədiyyənlər yazmağa və baxıb sən bunu adam hesab eləmirsən, nə biləsən ki, bu kimdir, tam yoxlamaq da mümkündür, şəxsən tanımırsan, baxırsan dostluğunda tanıdığı insanlar var, hörmətli insanlar var və belələrə də meydan edir. Gəlin, nə demək istəyirəm? O mübarizə forması biz gücləndirdikcə əks təsir də artır. Əlbəttə, əlbəttə, hakimiyyət bilmədən belə etiraz üçün sayını daha da artır. Məsəl üçün, bugün bir qiyası həbs edirsə, bir bayramı həbs edirsə, bəli, qiyasdan, bayramdan, ruhlanan və digər gənclər də artıq, üzrəm, aktiv proseslərə qoşulur, izləyirlər və onlar da aktiv etirazçılara çevrilirlər. Yəni, hakimiyyət bəlkə bu qədərini hesablamır, amma o nə qədər sıxdıqca cəmiyyətdə biraz təsir o qədər də artır. Bəli. Bir də mənə elə gəlir ki, bəzi insanlar var ki, heç vallaha hakimiyyət ona təzik eləmir. Özünü bilmirəm, daxilində o bu qələmunluq var, nədirsə, bilmirəm idi. Məsələn, mən o gün televiziyada verdilər, İctimai kanalda verdilər, televiziyada baxdım, sonra Facebookda baxdım. Rasim Səməyəm Əfqan haqqında dediyim ki, Əfqan haral jurnalistdir, Afqan. Afqan haral jurnalistdir. Bəli, əsəbimdən Facebookda yazmış mı? Necə yəni haral jurnalistdir? Bəyəm elə jurnalist o diktə ilə yazanlardır. Mən yazmışam, dedim, Əfqanın arxivini göndər ona, baxsın görə Əfqan. Əfqanın yeni müsabatda qəzəti o vaxtı yazdığından, sosial şəbəkələrdə, niyə jurnalist olmasa ki bu? Bəs bunu jurnalist, niyə məsək jurnalist deyirsə, əgər haqlı deyirsə, niyə bunu çıxışırlar? Adi vətəndaşdır. Hakimin çox sadə adamları tutur, yəni ki. Əfqan deyirsin ki, yox, Əfqan da adi vətəndaş deyil, Əfqan sözünü deyə bilən adamdır ki, sözünü deyə bilən adamdır ki, Əfqanı da saxlayıblar. Şərliyib saxlayıblar. Nigar xanım, elə bu arada... Ziyalı yox, bəlkə də ziyalı. Mümkünsə, həmən bu suala da bir vurgu ilə bir cavab verin ki, siz özünüz də mən biləmi məhbusələrdə yaşamışsınız, sənə Seymur Əzizlər də qabaq. Yeri qarbışa nə qədər sizə iş verilmişdi? 2 il yarım iş verilmişdi. Deyin ki, bu sual sizə üçün maraq oldu. Niyə məhz 2016-cı ildə Seymur Həzi Teroziks Hərəkət tərəfindən ilim cümhuriyyəti seçilmişdi? Niyə məhz Seymur Həzi?
Mübarizə aparan insanlar, məncə düşünürəm ki, bir yerdə artıq nəyəsə layiq görünür və insanlar tərəfindən qiymətləndirilir, dəyəri verilir. Bəli, Seymur Həzi bugün həbsdə olmasının əsas səbəbi onun açıq fikirləri, hakimiyyətə qarşı öz etirazını açıq bildirməsi, Azadlıq qəzetində fəaliyyəti, eyni zamanda Azərbaycan Saatının verilişinin təqdimatçısı olaraq, yəni bunlar artıq hakimiyyətə yəni, meydan oxumaq idi. Bəli, bu əməyinin qarşılığı olaraq, ola bilsin ki, bugün Seymur Həzi həbsdə olsa da, hakimiyyət onu elə qiymətləndirirsə, bəli, bizlə eyni cəhbədə vuruşan, bizlə eyni mübarizə aparan insanlar Seymur Həzinin dəyərini onunla mükafatlandırırlar ki, 2016-cı ildə onun ilin cümhuriyyətçisi seçilir. Əlbəttə ki, məsəl üçün, bunu biz və yaxud da kimsə diktə ilə seçmir, bu insanların öz səs verilməsi. Mən özüm iştirak edəmişəm, ona görə 100% öz adımdan yəni zəmanət verə bilərəm ki, tamamilə gəmək edilməsi. Zəfər bir şey deyib, iki cür qiymətləndiriblər. Bugün həbsindən qiymətləndiriblər. Yəqin ki, reisiyyənlərdə o cür qiymətləndir. Öyle, büyük qiymətdir. Bu hakimiyyət tərəfindən sağ olsunlar. İki cür qiymətləndirilər. Və sonunda sizə bir sual da vermək istəyirdim. Bilmirəm, nə dərəcədə bizim bu mövzuya dəxli var ya yox. Mənim özüm üçün çox maraq olur, özüm üçün cavab almaq istəyirəm. Bax, Azərbaycanda demokratik düşərgə çox rəngarəngdir. Və Allaha çox şükür ki, belədir. İndi aralarında olan xırda söz-söhbətlərə baxmayaraq. Bununla bərabər, mən müşahidə elədiyimə görə, əlbəttə mən ola bilsin, biraz kənardan müşahidə edəyim, mən siyasi partiyanın üzvü deyirəm, siyasətdən məşğul olmuram. Tofiq Yağoğlu, yəqin ki, yeganə şəxsdir ki, bütün çevrələrdə, yəni bütün demokratik düşərgədə çox mehribanlıqla qəbul olunur və mən hələ indiyə kimi onun haqqında, kiminsə haqqında heç bir tənqidi bir söz də eşitməmişəm. Siz bilən, bu onun hansı şəxsi keyfiyyətləri ilə bağlıdır? Qısa xahiş edirəm. Tofiq Yağoğlu qızı olaraq bu sözdə eşitməkdən çox xoşdur. Məncə, məsələn, bu Tofiq Yağoğlu'nun bir özəlliyi, nə mənada özəlliyi? Məsəl üçün, biz ailədə elə görmüşük, cəhbəçi olsun, nidaçı olsun, realçı olsun, biz heç vaxt məsələn insanları ona görə ayırmamışıq. Əgər bu insanlar mübarizə aparırlarsa və bütün biz pisliklərə etiraz edirlərsə, demək o da bizdən biridir və biz heç vaxt cəhbə olaraq ayırmırıq ki, bu filan cəhbədən döyüşür, bu filan. Ancaq yəni, eyni səngərdə isə hamımız eləyik yəni. Tofiq Yağoğlu'da məsəl üçün özəlliyi odur ki, o heç vaxt məsəl üçün heç bir şeyə ayrım eləmir. Məsəl üçün, bu cəhətçidir, bu Əli Kərimin tərəfdarıdır, mən ondan yan gəzməliyim və yaxud da bu İsa Qəmbərin tərəfdarıdırsa, mən ondan bir olmalıyam, yox. Mübarizə aparılırsa, demək, hamımız eyni olmalıyam və özünüz də bilirsiniz, həbsdən çıxanda daha çox bu əsas iki müxalif partiyanın birləşməsinə çox cəhdlər elədi və ümid edirəm, mən də məsələn, bu çox pozitivə ümid edirəm ki, nə vaxtsa bu qüvvələr birləşəcək. İnşallah, o siyasətlərin ki, əlbəttə ki, sadəcə, yəni istəyək ki, yəni onlar bir yerdə olsalar, məncə mübarizənin effekti daha güclü olar. Mən demirəm ki, onlar mütləq bir partiya altında birləşməlidir. Yox, əlbəttə ki, demokratik ölkədə rəqabət olmalıdır. Biz demokratik ölkə olmasaq, biz buna görə çalışırıqsa, bəli, ilk öncə biz o demokrasini qəbul etməliyik, əldə etməliyik. Bəli, sonra isə azad seçki, azad rəqabət, bütün yəni istənilən partiya öz rəqabətini davam edəməlidir. Niyə xanım, Atlas xanım, niyə məhz bu sualı, yəni mən məqsədsiz vermirəm bu sualı və niyə mən deyirəm ki, bu mövzu aiddir, xeyr, aiddir. Nə demək istəyirəm? Bu, yəqin ki, verilişimizin sonunda mən demək istəyirəm ki, qoyun bizim ailələr, üzvlərimiz olan siyasi məhbuslar da bax belə insanlardan nümunə götürsünlər. Öz həyatlarında elə bir yol götürsünlər ki, bütün xalq, bütün demokratik düşərgə demirəməli, bütün xalq onları olduğu kimi qəbul edəsin. Eyb yoxdur, qoy onun içərisində olsun, 3 nəfər, 5 nəfər, 50 nəfər, ya 1000 nəfər elə bilirsin ki, onun daxilində elə bilirsən bir o, Atlas xanım demişkən, hansısa bir mənfi bir enerji var, onu qoymur haqqı müdafiə edəmək. İstər istəməz, onun çörəyi də olsa, ona isə depresiya da olunmaz, heç kimə qorxmasa da o həmkə haqqın dalıyacaq gedəcək, həmkə o zorun dalıyacaq gedəcək, qoy olsun. Və sonda... Yeri gəlmişkən, biz də bir sual verək sizə. Bu günlərdə sizin oğlunuza da saxta ittihamda azlanan dörd il həbs cəzası var. Yəni siz bizə deyirsiniz ki, siz məhbus ailələrə belə aktivsiniz. Məncə siz bizdən də aktivsiniz. Biz ən azı, məsəl üçün, o həbsxana qayğılarla məşğul olarkən siz daha çox aktivliklə göstərirsiniz. Bəyəx, bir kəlmədə Zəfər və Bəyəx dedi ki, əvvəllər daha çox məsələn, məlumat məsələn, deyir, mən heç bir siyasi partiyanın üzvü deyiləm, düzdür. Məsələn, mən də siyasi partiyanın üzvü deyiləm. Amma o deyir, başına gələn başmaqçı olaraq, ümumi sferada görürük hamımız, haqsızlığı hamımız görürük. Amma indi artıq, məsələn, siz həmişə mən deyirəm, maraqlanıram, baxıram ki, siz müdafiə edirsiniz siyasi məhbus ailələrin, fikrinizi bildirirsiniz, deyirsiniz. Amma, məsələn, bugün sizin öz başınıza gəldi.
Artıq siz onu, yəni o valideynlər, yenə deyirəm, başına gəldi, artıq bilirsən ki, bu nə dərəcədə haqsızlıqdır. Bəlkə də kənardan siz Seymurun, İlkinin, başqa məhsusların o dərəcədə haqsızlığı uğradığını dərinliyi ilə bilirdiniz, hamı bilir, amma dərinliyi ilə yox. Amma indi bugün görədik ki, siz öz övladınıza hamıdan yaxşı tanıyır. Aynen. Siz gördünüz ki, Faiq da heç nə eləmədən, heç nəsiz həbs olundu, daha 100% əminsiniz ki, bu tutulan məhsusların hamısı günahsızdınız və hamısı şəhərlərin tutulur. Aydındır, çox sağ olun, sual istəyirlər. Çalışacağım qısa cavab verim, vaxtımız azdır. Bilirsiniz, mən siyasi partiyanın üzvləri, o demək deyil ki, mən siyasi fəaliyyətlərə şüur olmamışam və Azərbaycanda demokratik hərəkatım hələ 88-ci ildən də qabaq, belə desin, 86-cı ildən aktiv iştirakçılarından biriyəm, hələ qeyri-legal fəaliyyət dövründən və bugünkü günəcəndə bir dəqiqə də olsa öz bu fəaliyyətimi saxlamamışam. O demək deyil ki, partiya üzvləri, aydın məsələdə, təbii deyil, mən hansısa bir təşkilatın, təəssüb keçiyəm, mən təşkilatım, təsadüfən, qeyri-təsadüfən bilmirəm. Belə alınıb ki, həmişə onlarla daha yaxın olmuşam, bugün də yaxınam. Bununla bərabər, mən özüm o siyasi fəaliyyətlə məşğul olmuşam və niyə son vaxtlar siyasi təşkilatını üzvləyirəm? Bunun da səbəbləri var, müəyyən səbəbləri var ki, onlar bilsin ki, özümdə bazı istəyirəməliyində siz deyənin bu bir sondan qabaladı. Yəni, Fuadın həbsindən sonra mən özümdə belə bir borç hesab elədim ki, Fuadın yerində oturmalıyam. Yəni, öz əvəzimə sakit, öz bildiyim kimi, öz yaşıma layiq nəzərdə mübarizə aparmışamsa, bugün Fuadın da əvəzindən mübarizə aparmalıyam. Fikir verir. Bütün tədbirlərdə, bütün siyasi tədbirlərdə, bütün ictimai tədbirlərdə mən gənclərlə bir yerdəyəm. AXCP gənclər təşkilatı ilə bir yerdəyəm. Hətta bəzilərinə təəccüblü gəlir ki, sən bu yaşında gəlmiş gənclərlə, sən azarafat edirəm ki, gənclərlə bir yolda gənc qalırsan, yox, bu tam bu zarafatdır. Əslində, mən Fuadın yerindəyəm burada. Mən Fuadın yerini boş qoymaq istəyirəm, ona görə oradayam. Çox sağ olun bu ilki söhbətimizə görə və bu söhbətimizin sonunda bir sözü çatdırmaq istəyirəm hamıya. Bugün, 2 gün bundan qabaq, Fuad Əhmədli son sözünü bu sözlərlə qutardı. Savaşdım, şəhərləndim, görəm ol. Bugün bütün siyasi məhbuslarımız savaşlığına görə, zülmün qarşısında əyilmədiklərinə görə qoruldadılar. Çox xahiş edirəm, bütün məhbusalilər adından, məhbus yaxınlar adından bunu hamı nəzərə alsın. Ola bilsin ki, kimsə onların siyasi mövqeyini bölüşməyə bilər, ola bilsin kimsə onların dediklərinə razı olmaya bilər, bu əlbəttə hər həmin üçün qoyulur. Amma qoy hamı bilsin ki, onlar haqq uğrundan mübarizə aparırlar. Onlar haqq iş uğrundan mübarizə aparırlar və aparırlar. Heç sən dəyişməyib, onlar məhbəsdə olanda da həmin mübarizədən aparırlar. Çıxsalar da yenə, biz ümidvarım ki, çıxsalar da yenə həmin mübarizədən aparacaq. Onlar həbsdə olanda çoxlarından ruhən azaddırlar. Bəli. Çoxlarından azaddırlar. Bəli. Çox sağ olun.